Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugünkü gündən etibarən Top School kanalımızda statistika dərslərinə start veririk. Statistika nə deməkdir? Statistik biliklərin digər fənlərdə, digər elmlərdə, xüsusən data science-da və ekonometrikada hansı rolu vardır, onun haqqında danışacağıq. Dərsə keçməmişdən əvvəl hər birinizi kanalımıza abunə olmağa və yeni gələn videolar üçün zınqırı düyməsini basmağa dəvət edirik. Deməli, iki statistik metodologiya var. Dərsin əvvəlində dediyim kimi, iki statistik metodologiya var. Birinci statistik metodologiya deskriptiv statistika adlanır. Bu, belə deyil, digesting either through the graphics, tables or summary measurements for the information in the population or sample. Bu nə deməkdir? Yəni, grafiklər vasitəsilə, cədvəllər vasitəsilə və ya ümumiləşdirilmiş bir ölçülər vasitəsilə məcmu və ya seçmə haqqında verilən bir məlumatdır, deskriptiv statistik. Amma inferential statistik nə deməkdir? Using sample information to estimate or test hypothesis about the population. Yəni, seçmə informasiyanın qiymətləndirilməsi əsasında və test hipotezlərinin irəli sürülməsi əsasında populationun parametrlərinin qiymətləndirilməsi deməkdir. Parametrləri statistikanın qarşılaşdırırıq burada. Gəlin, belə deyək, parametr nə deməkdir? Statistika nə deməkdir? Bizim əgər bir population varsa, buna population deyiliksə, population, okay, population deyiliksə, population deyək ki, məsələn, Azərbaycan əhalisidir. Azərbaycan əhalisinin, deyək ki, məsələn, orta boy, məsələn, deyək ki, boy haqqında danışırsa, orta boy haqqında danışırsa, orta boy haqqında danışırsa. Bu, Azərbaycan əhalisinin orta boyu, bu nədir? Bunun parametridir. Ümumiyyətlə, parametr nə deməkdir? Gəlin, belə bir misal yerinə yetək. Deyək ki, məsələn, bizim population 5 dənə kəlmiyyətdən ibarətdir. 1, 2, 3, 4 və 5. Biz bunun orta kəmiyyətini tapmaq üçün nə edirik? Bunları hamısını cəmləyirik, yəni üst-üstə cəmləyirik, bütün kəmiyyətləri cəmləyirik. Bunu nə edirik? Bunların sayına bölürük və tapırıq 3 qiyməni tapırıq. Bu population olduğu üçün, yəni məcmu olduğu üçün burada aldığımız qiymət yoxdur, bu onun parametridir. Niyə bu parametrdir? Gəlin, sadə bir misal deyək. Deyək ki, məsələn, bu 5 kəmiyyəti yoxdur mu population içindən 5 kəmiyyətini? Götürək, dəyişək, yazıq yerinə 10 qiymət. Gəlin, belə deyək. 1, üstə gəlsin 2, üstə gəlsin 3, üstə gəlsin 4, üstə gəlsin 10. İndi bu qiymətləri üst-üstə gəlsək, nə alacaq biz? 1, 2, 3, 4, 10 edir. 10 üstə gəlsin 10, 20, 20, 5, 5 edir 4. Avtomatik bizdə dəyişikliyi baş verir. Yəni, parametri dəyişikliyi baş verir. Demək, statistika, niyə buna bir statistika deyirik? Population-dən əldə etdiyimiz, yəni, sample götürmüşüksə, bundan bir ortalama qiymət alırıqsa, bu da orta boy deməkdir. Sadəcə, bu orta boy bizim əldə etdiyimiz nəticədən aldığımız orta boydur. Hansı ki, bunun vasitəsindən biz population-ın parametrini, daha sonra bu kəmiyyəti biz nə edirik? Qiymətləndiririk. Bizim belə deyək, Azərbaycan əhalisinin orta boyu haqqında məlumatımız yoxdur. Sadəcə o orta boyu dəyərləndirmək üçün əhalinin müəyyən bir qismindən məlumatları toplayırıq. O məlumatların emal edib, əldə etdiyimiz nəticə əsasında, yəni ona sample, yəni seçmənin statistikası deyilir. O statistika əsasında population, yəni məcmunun parametrini qiymətləndirir. Bir az da burada izahlı şəkildə gedək. Deməli, parametr. Parametr is summary measure for a population. Yəni, population üçün müəyyən bir nədir? Ümumiləşdirilmiş bir qiymətdir. Statistik isə is summary measure for a sample intended to obtain information about the population. Yəni, bu, sample-ın ümumiləşdirilmiş qiymətdir, hansı ki, onun əslində population qiyməti dəyərləndirilir. Əhalinin ortalaması, yəni orta kəmiyyəti, yəni nədir? Parametridir. Amma o əhalinin aldığımız qiymətin, yəni ortalama kəmiyyəti isə, yəni population-dan aldığımız parametr qiyməti isə sample-dir, yəni daha doğrusu statistika, yəni hansı ki onun əsasında biz population-ı qiymətləndiririk. Biz haradan başlayırıq ilk əvvəl? İlk əvvəl başladığımız isə deskriptiv statistikadır. Yəni, dediyimiz kimi, deskriptiv statistika, yəni müşahidə statistikasıdır. Burada müxtəlif parametrlər var. Means, medians, histograms, pie charts, bar charts və s. Yəni, min, yəni riyazi gözləmə, median, histogramlar, pie chartlar, bar chartlar və s. Yəni ki, onların biz növbəti dərslərimizi görəcəyik.
Inferential statistika nə deməkdir? Burada biraz belə izah verilib. Yəni daha çox biraz belə, yəni onun bir təhlükəli hissəsidir. Daha doğrusu daha ağır hissəsidir. Yəni descriptive statistikanın fərqli olan daha ağır hissəsidir. Halbuki burada müəyyən bir probability teoriyidir ki, ehtimal nəzəriyyəsinin teori olan ehtimal nəzəriyyəsinin bir komponentlərini istifadə edərək əldə etdiyimiz nəticələr inferential statistik deyirik. Yəni biz buradan yəni descriptive statistikadan başlayırıq. Yəni məcmu, yəni population ilə bağlı bir misal verək. 5 retired persons live on a small island. The table gives their annual incomes in thousands of dollars. Deyək ki, məsələn, bir population haqqında danışırıq. Deyək ki, bir adadır. O adada 5 nəfər, yəni pensiya çıxmış 5 nəfər yaşayır. Bu 5 nəfər, yəni 1000 dollarlarla, yəni buradakı qiyməti 1000 dollarlarla nə alır? Pensiya alır. Yəni aldığı pensiya var burada. 1000 dollarlarla qiymətlər alır. Yaxın, məsələn, A deməli şəxsi var 60200 dollar deməli pensiya alır. B şəxsi 40200 alır, C şəxsi 70500 və belə bu formada alır. Biz deyik ki, ilk əvvəl nə edirik? Əldə etdiyimiz bu qiymətlər yoxdur. Gördüyümüz kimi müxtəlif qiymətlərdir və bunlar bir ardıcıllıqla gedir. İlk əvvəl statistikada belə bir yəni yanaşma var. İlk əvvəl datanı ranglaşdır. Yəni ranging edirik. Bunu bir minimaldan maksimala doğru bir düzürük. Və bunu biz nə edirik? Dəyişib bu formaya gətiririk. Yəni ilk əvvəl lap kiçikdən böyüyə doğru bunu bir düzürük. Bunu düzəndən sonra bu üzərində bəzi əməliyyatlar yerinə yetirir. Bunlardan biri ilk ki min. O average. Yəni riyazi gözləmə və ya ortalama kəmiyyətdir. Ortalama kəmiyyəti necə tapırıq? Bütün bir qiymətləri yəni üst-üstə gəlib onun sayına bölürük və orta kəmiyyət tapırıq. Və gördüyümüz kimi bayaq gördüyümüz bu pensiya alan şəxslərin bir adada yaşayan pensiya alan şəxslərin orta qiyməti 66360 dollardır. Yəni bu adada yaşayan şəxslərin illik orta pensiyasının riyazi gözləməsi 66360 dollardır. Yəni burada yəni əldə etdiyimiz nəticə nə deməkdir? Yəni bizdə adada yaşayan şəxslər müəyyən bir kəmiyyətdir. Yəni adada yaşayan şəxslər müəyyən bir təsadüfi dəyişəndir bizim üçün. Yəni məcmu da olsa təsadüfi dəyişəndir. Bu təsadüfi dəyişəni biz x adlandırsa, bu x-ə daxil olan 5 dənə deməli müşahidə var. Biz 5 nəfəri müşahidə etmişik orada və 5 nəfərin nələri var? Pensiya məbləğləri var. İlli aldığı pensiya məvacibi var. Bu pensiya məvaciblərinin ortalama kəmiyyəti tapmaq üçün nə edirik? Hər bir kəmiyyəti üst-üstə toplayırıq və onun yəni sayına bölürük. Buradakı halımızda bizim 5 dənə x-imiz varsa, x1, x2, x3, x4, x5 onları toplayıb onu nəyinə bölürük? Sayına bölürük. Bu daha da bir belə deyək, qısalaşdırılmış forması bu deməkdir. Yəni belə bir deməli latin hərfi, yunan hərfi var, sigma hərfi. Bu böyük sigma hərfi. Sigma həmişə cəmlənmə işarəsi deməkdir. Yəni i bərabərdir 1-dən n-ə qədər. Yəni indeks, yəni i indeks deməkdir. X-in i qiymətinin 1 qiymətindən başlayıb n qiymətinə qədər bizim halımızda 5-dir. Yəni biz öz halımız üçün yazsa bunu belə yazacağıq, yəni bu formada. Sigma i bərabərdir 1-dən 5-ə qədər x i. Yəni bunu da böləcək n sayı nədir bizdə 5-dir. Yəni bu formada yəni cəmləyib və onun sayına böləcək və biz öz qiymətimizi, yəni orta kəmiyyətimizi, riyazi gözləməmizi bu düstur vasitəsilə əldə edəcəyik. Deməli, burada hər bir komponentin özünün adı var. Bu n böyük n population size-dir. Yəni məcmunun yəni sayıdır. Yəni həcmidir. Bu aşağıdakı rəqəmdə population size-da. Bu i, yəni number i, yəni i 1-dən başlayır n-ə qədər rəqəmlərin sayıdır. 1-dən başlayaraq. Bu sigma işarəsi, summa işarəsi, sum işarəsidir. Bu da mu işarəsi, min işarəsidir. Baxın, burada bir qiymət verir. Burada x by, x, yəni üstündən xətt, yəni x orta. Bu x orta demək deyil, yəni bu sample size üçün deyil. Bu population üçün, yəni məcmunun riyazi gözləməsidir. Median nə deməkdir? Population-ın medianı nə deməkdir? Median ümumiyyətlə orta qiymət deməkdir. Görürsünüz, median, yəni ortalama qiymət deməkdir.
Yəni bu ya ortalama bir qiymət olur, ya da ki ortada yerləşən iki qiymətin yarısı olur. Deyək ki, bizim halımızda orta qiyməti biz necə tapacağıq? Ümumiyyətlə, median necə tapılır? Yəni sadəcə n sayda qiymətlər varsa, value at position in order deyilir. Yəni belə deyək də, arıcı olaraq düzülmüş datanı, arıcı olaraq, yəni belə deyək, rənglaşdırılmış minimaldan maksimala qədər düzülmüş datanı, yəni order data deyək ona, onu biz deməli ranglaşdırandan sonra, yəni n saydan onun üstə 1 gəlib 2-yə bölsək, həmin o median qiymətini tapa bilərik. Gəlin öz deməli öz misalımıza baxaq. 5 üzəri 1 bölünsün 2, yəni nədir? 3-ün. 3-cü data bizə nədir? Ortalama kəmiyyətdir bizdə. Yəni buradakı halda bizə 60200 bizim mediandır. Minlə medianın fərqi nədir? Gəlin bu bir misal üzərindən baxaq. Biz demişdik, yəni de ki 5 nəfər, de ki pensioner şəxs, bir adada yaşayan 5 nəfər pensioner şəxsinə 1 nəfər də əlavə olunur. Bu deyək ki, məsələn, Bill Gates-dir. Hansı ki, o da bir F qiymətinə işarə olunur və onun de ki ay illik aldığı deməli pensiya, yəni aldığı retirement deyə pensiya 100 min, yəni 100 milyon dollardır. İndi baxaq, bu kəmiyyətin bizim riyazi gözləmimizə bir təsir olacaq mı? Yəni minimizə bir təsir olacaq mı? Əlbəttə ki olacaq. Çünki bir əlavə bir qiymət burada daxil etdi. Bu qiymət minə təsir eləyəcək. Gəlin baxaq. Biz bu qiyməti hesablasaq, əldə etdiyimiz nəticə nə olacaq? Yəni ortalama qiymətimiz nə olacaqdı? Olacaqdı. Deyək ki, məsələn, bunun üçün median tapsa 7. Burada en üstteki 6 oldu. 6 üstte 1 geldi. Böyle 2. 2 böl 7 bölünsün 2. 3 tam onda 5. Yani 3 tam onda 5 ele bir kıymetli. Yani bu ikisinin ortasına düşür. Yani 60 tam onda 2'nin üstüne gelir 70 tam onda 5. Yani 60 tam onda 2. Üste gelsin 0 tam onda 5. Yani orta kıymet vurulsun. 70 tam onda 5 çıksın 60 tam onda 2. Yani bunun yarısı, yani bundan bunu çıxırıb, bunun yarısı gəlir bu qiymətimizdə. Bizim median qiymətimiz 65'dan 350. Və bundan əvvəl tapdığımız qiymət, yəni 60200 idi. Bu isə 65350'dir. Gördüyünüz kimi, yəni bu qiymətin mediana bir çox da böyük bir təsiri yoxdur. Yəni bir növbəti bir datanı əlavə etdik. Yəni bu datanın mediana bir təsiri yoxdur. Hətta biz bu Y kəmiyyətini çıxarsa da, bu qiyməti daxil etsə də, ümumiyyətlə heç bir təsir olmayacaqdır. 60200 olaraq qalacaqdır. Amma minə çox böyük bir təsir var. Görsəniz, yəni qiymətləri üst üstə gəlsə 6-ya bölsək, 6 ədədi olduğu üçün bayaqki datadan bizim aldığımız qiymət, ortalama qiymət 16722. Yəni 16 milyon 722 min qiyməti olacaq. Halbuki bizim aldığımız qiymət daha kiçik qiymət idi. Alınır qiymət daha kiçik qiymətdir. Dəfələrlə kiçik qiymətdir. Bu nə deməkdir? Bu yeni bir datanın, yəni yeni bir datanın ümumi bir datanın dəyişməsi deməkdir. Yəni ortalama kəmiyyəti adi bir yeni bir şəxsin bu adaya gəlməsinin orta qiymətin dəyişməsi deməkdir. Gəlin burada baxaq, yəni bu ki ortalama qiymətlərə baxaq. Bill Gates'in adaya gəlməmişindən əvvəl, yəni ortalama qiymət, yəni riyazi gözləm 66360 idi, median 60200 idi. Amma after Bill Gates, yəni Bill Gates gələndən sonra 1000 nə oldu? 16722 min oldu. Amma median isə 65350, yəni çox da dəyişmədi. Cəmi 5150 qədər dəyişdi. Nəticə odur ki, yəni yeni kampaniyanın, yeni qiymətin daxil olması ilə daha çox 1000 dəyişir, mediana nisbətən daha çox 1000 dəyişir. Yəni effect of extreme value of a means and medians, yəni ekstrem bir qiymətin daxil olması burada halda nə olacaq? Yəni 1000-in dəyişilməsinə səbəb olacaq. Hansı daha yaxşı qiymətləndirmədir? Biz onu növbəti dərslərimizdə görəcəyik. Bir də belə bir kəmiyyət var, mod. Mod nə deməkdir? Ən çox təkrarlanan deməkdir. The mod is the value that occurs most frequently. The may be more than one mod. Yəni ola bilər ki, məsələn, bir şeydə, yəni bir datada bir neçə mod da ola bilər. Yəni deyək ki, məsələn, bizdə bir data var, belə bir data var, arıcı olaraq düzülüb. Burada iki dənə qiymət var, təkrarlanan. Yəni ən çox təkrarlanan da budur, o belə bir dəfə təkrarlanır. Nəticə odur ki, bizim datanın modu 60200-dür. Belə əziz dostlar, bir dərsimizin sonuna gəldik. Kanalımıza abunə olun. Yeni gələn videoları əldə etmək üçün zəngulu düyməsinə basın. Həmçinin də kanalımızda yeni videolar var. Bu videoları bəyənin, paylaşın.
bu bizə motivasiya verəcək, yeni videoların gəlməsində bizə böyük motivasiya vermiş olacaq. Hər birinizə təşəkkür edirik. Sağ olun.